Bakının Nizami rayonu Tofiq Abbasov küçəsi 33D ünvanında qanunsuz tikinti işi aparılır. Tribuna infonun məlumatına görə ərazidə tikinti normativləri kobud şəkildə pozulub. Belə ki, Türkiyədə zəlzələdən sonra yaşayış sahələrinin qeyri-yaşayış sahələrinə təyinatının dəyişdirilməsi ölkə rəhbəri səviyyəsində qadağan olunub. Buna da səbəb yaşayış binasının birinci mərtəbəsindəki əsas sütunların zədələnməsidir. Lakin sözgedən ünvanda bu qayda pozulub, həmçinin həmin ərazidə 8 satılıb. Bundan başqa rayonun Elşən Süleymanov küçəsi 91 ünvanında da qanunsuzluğa yol verilib. Eyni zamanda Nizami rayonunda şəhər salma haqqında qaydalar kobud şəkildə pozularaq digər tikintilərə göz yumulur. Görünür ki, Nizami icra başçısı və digər səlahiyyətli qurumlar prezidentin son qərarından ya xəbərsizdir, ya da maraqları təmin olunub deyə belə hallara göz yumurlar. Məsələ ilə bağlı Nizami rayon icra hakimiyyəti belə Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin mövqeyini də işıqlandırmağa hazırıq.